upon a time. Upon a time there was a girl who made a wish to find herself a love and finally make a sweet Salam əziz və dəyərli dostlar, hər birinizi salamlayıram. Yenidən sizlərə Varşava şəhərindən video çəkirəm. Əziz dostlar, bu videonu çəkməkdə məqsədim var. Çox sayda suallar gəlir mənə, çox insanlar. Belə deyim, insanların bir 90%sı taksi kimi, yəni Polşiyə gəlməyi fikirləşir və bu barədə mənə suallar verdilər ki, "Baş qardaş, orada taksi kimi gəlib işləyə bilərəmmi, qazana bilərəmmi? Taksi üzərindən oturmalım olarmı?" Mən əgər mənim videolarımı izləyirsinizsə, daha əvvəl mən YouTube-a meta taksi üzərindən E, necə, nə qədər, daha doğrusu pul qazanmaq olar ümumiyyətlə taksi fəaliyyət barədə mən hey, bir çox videolar çəkmişəm sizlər üçün. E, amma hal-hazırda yenə deyirəm, yəni bu videonu ona görə çəkirəm ki, çox sayda suallar gəlir mənə bu taksi fəaliyyəti barədə. E, ümumiyyətlə, əgər e, hal-hazırkı dövrdə e, bura taksi üçün gəlmək istəyirsinizsə, yəni biraz səbirli olsanız məsləhətdir, çünki bu ay üçün həqiqətən, yəni burada olan taksi fəaliyyətindən məşğul olan hər kəs yəni şikayət edir işdən, çünki iş çox zəifdir, həddindən artıq zəifdir. Yəni bura gəlsəniz e, əziyyət çəkəcəksiz. E, Təsəvvür eləyin, yəni bura gəlsəniz, sizin qalacağınız, yeməyiniz, evə göndərməli olacağınız pulları hesablasaq, yəni qazanç çox aşağıdır. E, takside ümumiyyətlə işləmək üçün həftəlik siz 2000 e, zlot qazanmalısınız ki, heç olmasa məsələn normal e, qazanmaq hesab olsun, yəni bu. E, Hal-hazırda yenə deyirəm, e, takside iş çox səyflidir ə düzdür, ümumiyyətlə taksi üzərindən oturmalmaqdır, taksi fəaliyyətinə məşğul olaraq ə, öz ailə üzvlərinizi bura gətirməkdir. Yəni bu şeyləri həll etmək olar. Amma bu dəqiqə, bu avqust ayı üçün iş həqiqətən bərabərdir. Demək olar ki, yəni burada insanların çox taksi fəaliyyətinə məşğuldu. Palyaqlar da ölkədə yoxdur demək olar. Yəni hər kəs nə istirahətə, yəni başqa ölkələrə gedib. Ona görə bu bu fəsli, yəni bu döənəmi, yə deyim, nəzərə alın. Yəni tələsməyin bura taksi kimi gəlib burada işləməyə. Bir də ən əsası yadıma düşmüşkən bir şeyi sizə demək istəyirəm. Bir çox insanlar bura gəlir və burada tanış oluruq ki, yəni hansı yolla gəlir, hansı firma ilə gəlir və hansı firmalar, hansı məbləğləri vəd edib və bura gəlir mən bu barədə demək istəyirəm. E, deməli, orda hansısa bir firma üzərindən bura gələndə e, sizə 18 20 22 zolot, yəni məbləğ deyirlər saat başına. Siz mütləq şəkildə soruşun ki, qardaş, mənim vergim, ev pulum burax xodum çıxandan sonra mənim civmə girən gəlir nə qədər olacaq? Yəni bunu mütləq şəkildə öyrənin. Çünki bir çox insanlar mən də məlumat alıb sizlərin paylaşdıran bu şeyləri. Bəzi insanlarla söhbət eləyirəm, deyirlər mənə məsələn Bakıda deyib 18 slot, amma gəlmişəm burda 13 slot mənə pul verirlər. Və ya hətta Bakıda deyirlər ki, 12 saat işləyərsən, gəlib burada 7 saat, 8 saat işləyirlər. Artıq geri dönüş yoxdur. Çünki siz 2000, 3000 hətta daha çox məbləğ xərcləyib bura gəlirsiniz və burada daha çıxılmaz vəziyyətə düşürsünüz. Yəni o firmalar var, bəziləri, təbii ki, bəziləri pul almaq üçün yəni qalandan vədlər verirlər. Qardaş, gəlin bura, nə bilmək, axın eləyin, iş var, güc var, iş belə. Qardaş, iş var işdən çox iş var. Sadəcə olaraq bura gəlirsiz, yəni hansı məbləğ qarşısında işləyəcəksiniz. Yəni məsələ burasındadır. E, bu da e, Kalpasa zavodu var, toyuq ferması var, nə bilim ağır işlər var, müəyyən qədər kola e, firması var. E, gəlirsiniz, yəni elə bir e, mənim tanıdığım uşaqlar var hal-hazırda e, kola şirkətində işləyirlər. Sizi inandırım ki, yəni e, hamısı şikayət eləyir. Yəni hamısı şikayət eləyir, yəni buan iş qrafikindən E, burda olan e, məbləğlərdən qazancdan, yəni ona görə e, bura gəlməzdən əvvəl hansısa bir firma üzərindən gəlirsiz. Təbii ki, yəni mütləq şəkildə iş saatınızı və sizin yenə deyirəm, cibinizə girəcək təmiz gəliri öyrərir. E, ki, yəni bax e, bura gəlib əziyyət çəkməyəsiniz. Hansı bir firma üzərindən gəlib, burada da taksi kimi fəaliyyət göstərə bilərsiz. Mən daha əvvəllər də demişəm, çünki təbii ki, hansı bir firma üzərindən gələndə 99% insan o firmadan imtina eləyir, nəyə görə? Çünki o firma təbii ki, səni qənaət eləməyəcək. Ciddi iş rejimi və qarşılığında az əmək haqqı. Ona görə çox insan da fikirləşir ki, yəni ən asan yol taksidir və taksi kimi belə də fərdi öz fəaliyyətini ə göstərərək təmiz qazanc elde edə biləcəksən, amma yenə deyirəm bu dövr üçün taksi çox ıı, yəni zəifdir, taksi işi. Ona görə biraz səbirli olun, inşallah növbəti həftələrdə, növbəti aylarda mən sizlərə taksi barədə daha dolğun məlumat verəcəm. İndi inşallah, yəni ümidvaram bu videomda işinizə yarar yar. Yenə deyirəm, hal-hazırkı dövrdə vallah taksi işi çox səyibdi. Yəni siz inandırım ki, ıı, bax görürsüz mən əvvəl də videolar çəkmişdim. Yenə deyirəm, yəni taksiə gəlin, gəlib işləyə bilərsiniz, qazana bilərsiniz insan öz əlində də. Amma bax bu dəqiqə uşaqlar çıxır. 3 dəqiqə əvvəllər 3 dəqiqə boş qalmayan insan, yəni proqram ardıcıl olaraq müştəri atırdı. Hal-hazırda saat, 1 saat, saat yarım, 2 saat hətta yəni boş qalan insanlar var səhərə qədər işləyirlər ki, yəni müəyyən e, bir adayım önlərinə qoyduğu rəqəmləri qazansınlar. Səhərə qədər yatmağa işləyirlər. Ona görə yəni bu cür əziyyət çəkməmək üçün biraz səbirlə olun. İnşallah yenə dediyim kimi mən sizlərə e, işlər yaxşılığa doğru getdikcə inşallah gedəcək də. Geddikcə mən sizlərə bu mövzuda təkrar videolar çəkib paylaşacağam. Özünüzə yaxşı baxın. İnşallah növbəti videolarda görüşərik.